Tərtər rayonunun Əski Para kəndinin az yaşlı sakini hərbi sursatın partlaması nəticəsində xəsarət alıb. Kənddə müvəqqəti məskunlaşmış Laçın rayonundan olan məcburi köçkün 8 yaşlı Elvin Hüseynlinin həyətində təmizlik işləri apararkən əlindəki kibritlə çöldə toplanmış tullantılara od vurması partlayışa səbəb olub. Nəticədə az yaşlı müxtəlif dərəcəli bədən yanı xəsarətləri alıb. Dərhal Tərtər rayon mərkəzi xəstəxanasına aparılan uşaq ambulator müayinədən sonra evə buraxılıb, hazırda az yaşlının vəziyyəti orta ağır qiymətləndirilir. Qeyd edək ki, az yaşlının ağır yaralanmasına səbəb olan hərbi sursatın adı hələlik məlum deyil.